Pandemi ilə əlaqədar avtobuslarda tibbi maskalardan istifadə edilməlidir. Lakin təəssüf ki, bəzi şəxslər tərəfindən bu qaydalara riayət edilmir. Bütün bunlar nəzərə alınaraq, polis əməkdaşları tərəfindən qapalı məkanlar, ictimai nəqliyyatlarda nəzarət profilaktik tədbirlər davam etdirilir. Abşeron rayon polis idarəsinin dövlət yol polis əməkdaşları tərəfindən Xırdalan şəhərində ictimai nəqliyyatdan istifadə edən sərnişinlərin tənəffüs yollarını qoruyan fərdi vasitələrin təyinatlı uyğun şəkildə istifadəsinə dair reyd keçirilir. Tədbir zamanı tibbi maskalardan istifadə etməyən sərnişinlərə izah edici söhbətlər aparılıb. Yəni maskalardan istifadə etməyin zərurluğu barədə məlumat verilib. Profilaktik tədbir zamanı ictimai nəqliyyat vasitələrində maskadan istifadə etməyən sərnişinlər və sürücülər yol polisi əməkdaşları tərəfindən müəyyən ediliblər. Tibbi maskadan istifadə etməyən şəxslər avtobuslardan düşürülüb, onlar barəsində inzibati tənbih tədbirləri görülüb. Zahmet omuza, vatandaş. Zahmet omuza yaklaşın. Bundan başqa, yol polisi əməkdaşları tərəfindən yol hərəkəti təhlükəsizliyinin təmini, piyada keçidindən deyil, avtomobillərin hərəkət istiqaməti zamanı təhlükə yaradaraq nəzərdə tutulmayan yerdən keçən şəxslər barəsində də tədbirlər görülüb. Yol polisi əməkdaşları Xırdalan şəhəri ərazisində parklanma qaydalarına əməl etməyən sürücülər də müəyyən edib. Bugünkü reydimizin keçirtməkdə məqsədimiz pandemiya əleyhinə vətəndaşların tibbi maskadan istifadə etmədiklərinə görə avtobuslarda ondan artıq vətəndaşa inzibati protokol tərtib olundu. Və vətəndaşlara tövsiyə olundu ki, maskadan istifadə eləsinlər. Bu kimi reydlərin bundan sonra da davam etdirilməsi nəzərdə tutulub. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.